Binəqədi polisinin keçirdiyi əməliyyat nəticəsində Biləcəri və Xocasən qəsəbələri ərazisində 2 ədəd Kalaşnikov avtomatı, 59 ədəd patron və 2 ədəd patron darağı aşkar olunub. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Həmçinin idarə əməkdaşları fevral ayının əvvəlindən bu günə qədər Binəqədi rayonu ərazisində narkotik vasitələrin dövriyyəsini təşkil edən ümumilikdə 51 nəfəri saxlayıblar. Onlardan 7 kilogram müxtəlif növ narkotik vasitə və psixotrop maddə aşkar edilib.